videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Şəhid anaları başımızın tacıdır. Nə desələr, hətta haqsız da olsalar, yenə də gözümüzün nurudurlar, başımız gözümüz üstə yerləri var. Amma onları o cür danışdırıb yaymaq, məsuliyyətsizcəsinə müqəddəs duyğular üzərindən ucuz tiraj toplamaq ya da elə görüntü yaratmaq təxribatdır. Milli təhlükəsizliyimizə təhdiddir, şəhidlərimizin ruhuna hörmətsizlikdir. Yeni Sabah az xəbər verir ki, bu sözləri Teleqraf Media Qrupunun rəhbəri, əməkdar jurnalist Aynur Şəhid Generalımız Polad Həşimovun adından sui-istifadə edən bəzilərinin yaydığı video haqda qeyd edir. Cəmal qızı bildirib ki, bu təşəbbüslərin qarşısı dərhal alınmalıdır. Şəhidlərimiz də onların ailə üzvləri də toxunulmazdır və heç kimsə, heç bir qüvvə onların saflıqlarından, ağrılarından, yaralarından öz çirkin siyasi məqsədləri üçün istifadə etməməlidir. Edənlər cəzalandırılmalı, o yaydıqları internetdən yığışdırılmalıdır. Media azad söz bu deyil, bu olmamalıdır. Xatırladaq ki, dünən mediada yayılan videoda şəhid general Polad Həşimovun anası Səmayə Həşimova, müdafiə naziri Zakir Həsənov və qərargah rəisi Vəliyevin ünvanına bir sıra ciddi ittihamlar səsləndirib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.